Piyadanın ölümünə səbəb olan sürücüyə hökm oxunub. Ağır yol nəqliyyat hadisəsi ötən ilin avqustun 7-si Şəfaət Mehdiyev küçəsində qeyd alınıb. 34 yaşlı Vəli Məmmədov idarə etdiyi Mazda markalı avtomobillə yolu keçmək istəyən ata və oğlunu vurub. Zərbənin təsirindən yeni yetimə oğlan yolun əks hərəkət zolağına düşərək Toyota Prius markalı avtomobilin altında qalıb. Bizim maşına dəydi. Yox, o vurdu, atdı mən. Ağır xəsarətlər alan Nurlan Bağışov xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Mazda'nın sürücüsü ifadəsində bildirib ki, piyada o vurandan sonra deyil, digər avtomobilin altında qaldığı üçün həyatını itirib. Məhkəmə istintaqın sonunda qəzada piyadanı birinci vuran sürücünü təqsirli bilib. Yasamal rayon məhkəməsinin hökmü ilə Vəli Məmmədov 5 il 1 ay müddətinə azadlıqdan məhrum edilib. Məhkəmə ikinci avtomobilin sürücüsünün baş vermiş hadisədə günahının olmaması qənaətinə gələrək ona bəraət verib.